Hər kəsə salam, hər vaxtınız xeyir. İnşallah yaxşısınızdır. Bu gün sizlər üçün pambuq kimi yup-yumuşaq, çoxdalı resept paylaşdım. Bu resepti siz uşaqların məktəb çantasına, sizlər işə, gəzintiyə gedən zaman hazırlayıb özünüzlə götürə bilərsiniz. İnanın, çox dadlı və yup-yumuşaqdırlar. Hazırlanması da bir o qədər asandır. Elə isə resepti hazırlamağa başlayaq. Amma resepti keçməmişdən öncə sizlərdən xahişim, kanala abunə olun ki, bu tarz videolardan xəbərdar olasınız. Resept çox sadədir. Dərin bir qabın içinə 1 stəkan əl yandırmayacaq istiliyində südü, 2 yemək qaşığı şəkəri, 1 dolu çay qaşığı mayanı əlavə edib qarışdırırıq. Daha sonra 1 armuda stəkan duruyaq. 2 ədəd yumurtanın ağını əlavə edib yenidən qarışdırıram. Qarışdırıb üzərinə 4 stəkan un əlavə edəcəm. Bu resept üçün 4 stəkan un yetərlidir. Sizlərdə onun markasına görə az və ya çox gedə bilər. Bunun üçün diqqətli olun. Una əlavə edib əlimlə hamar, pürüzsüz xəmir yoğururam. Əlinizin altında xəmiri yoğurduğunuz zaman necə yumuşaq olduğunu hiss edəcəksiniz. Xəmiri yoğurduqdan sonra başqa bir qaba qoyuram. Üzərinə təmiz bir dəsmal örtüb tam 1 saat mayalandırıram. İsti bir yerdə mayalandırsanız tez mayalanacaqdır. Xəmir mayalandı, üzərinin havasını alıram. Xəmirdən mandalin böyüklüyündə qopardım, yumru toplar hazırlayıram. Xəmirdən yumru toplar hazırlayıb yağlı çağı sərdiyim soba listinə düzürəm. İstəkanın arxa hissəsindən xəmirin üzərindən bastırıram. Əvvəlcədən doğradığım qırmızı yaşıl bibəri, kalbasanı, pendiri xəmirin üzərindən düzürəm. Evdə varsa üzərinə tumsuz zeytun da doğrayıb qoya bilərsiniz. Xəmirə istifadə etdiyim yumurtanın sarısını ayırmışdım. Həmənki sarını xəmirin üzərinə çəkirəm. Və bu gözəlliyi 150 dərəcəli sobada bişirməyə göndərirəm. Ətri bütün mətbəximi bürüyüb. İnanın, elə ləzzətli idi ki, gördüyünüz bu list anında bitdi. Sizlər də evdə bu gözəlliyi hazırlayıb ağız dadınıza dad qata bilərsiniz. Sobadan yeni çıxartdığım üçün istidir. Əlimi yandırsa da sizlər üçün göstərəcəm. Bu dadlı resepi sizlər də hazırlayıb ağız dadınıza dad qata bilərsiniz. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun deyirəm. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Hələlik!